Hörmətli izləyicilər, təəssüf ki, Amerika tərəfi yenə qaş düzəldən yerdə gözə xəter gətirib. Belə ki, Dövlət Departamentinin qaydığa çıxıramada bildirilir ki, Cü Əliyev Blinken danışığı zamanı digər məsələlərlə yanaşı, adətən Minsk qrupu nümayəndələrinin Ermənistan-Azərbaycan sülh danışıqlarında iştirakının bərpası mövzusu da müzakirə olunub. Diplomatik mənbərlərdən səbəb bəlli olub ki, Söhbətdə Minsk qrupundan bəhs edilməyib və bu səbəbdən mənbə belə açıq-açar dezinformasiya faktının məyusox doğurduğunu söyləyərək, bunu son dərəcə yersiz və hətta məsuliyyətsizliyə adlandırıb, tarixə qovuşan adətən Minsk qrupunu təzədən rianimasiya etmək ideyasını müzakirə etmək səriştəsizlikdir və düzgün deyil. Oxşar terminologiyaya eyni gündə baş tutmuş Blinken-Paşinyan danışığı ilə bağlı rəsmi irvanın yaydığı prez-relizdə də əksini tapıb. Ancaq ermənilər üçün bu bir növ verdiş alınılıb. Kimlən gəldi, Minsk qrupu status söhbət eləyirlər. Bəzi rəsmi Vaşinqtona nə gəlib? Meyər Amerika 2-ci Qarabağ müharibəsindən sonrakı reallıqların fərqində deyil. Minsk qrupu qatarının həmişəlik getdiyini, onun daha heç bir işə yaramadığını bilmir. İndi bunu necə canlıyaq? Vicdanlı yanılma yoxsa sülhə qarşı növbəti təxribat? Məs belə yanlışlıqların nəticəsidir ki, Ermənistan tərəfi köhnə iddialarından əl çəkmir. 10 Noyabr kapitulyasiya sənədinin bəndlərinin icrasını rəngidir. Xüsusən də qanunsuz silahlı dəstələrin Qarabağdan çıxarılması öhdəliyindən yüz bəhanə ilə boyun qaçırır. Zəngəzur dəhlizinin açılışını əngəlləyir. Laçın yoluna alternativ yolun öz ərazisindən keçicə hissəsinin inşasını süni şəkildə yubadır. Bu aradasa məlumat yayılıb ki, Ermənistan müxalifəti sentyabrın 2-də Qarabağ'a qanunsuz səfəri hazırlaşır. Bildirilir ki, Qarabağdakı separatçı kriminal rejimin rəhbərliyi onlara dəvət göndərib. Yada saraq ki, separatçılar 2 sentyabrı Azərbaycandan ayrılma günü kimi qeyd eləyirlər. Göründüyü kimi dövlətimizə qarşı növbəti təxribat hazırlanır. Ərcən sonuncu dəfə Rus sülh məramlıları Erməni müxalifətini təmsil edən deputatları Qarabağ'a buraxmamışdı. Yenə eyni mövqe sərgilənəcəyi mi? Təxminən 1 ay sonra biləcəyik. Qaydağ Amerikalıların vicdanlı yanılmalarına Baş belə yanılmalardan da ruhlanan erməni radikal revanşist müxalifəti erməni lobbisi də bölgəmizdə bu sülhün perspektivinə zərbə vurmağa davam eləyir. Onlar Nikol Paşinyanın sülh gönündə mikroskopik addımlarını belə milli xəyanət kimi təqdim eləyir, aranı qatmağa çalışırlar. Yenidə payız hücumuna hazırlaşırlar. Ancaq bütün bu səylərə baxdı Çünki Cənubi Qafqazda Ermənistan ətrafında cərəyan edən elyən geosiyasi proseslər və şərtlər o sıradə Azərbaycanın qərbdən ötrü, Avropadan ötrü, orta və uzaq perspektiv üçün artan energetik və lojistik önəmi kapitulyent ölkənin mistik arzularlan yaşığan Erməni müxalifətinin getdikcə daha çox ziyanına işləməkdədir. Nəyin ki xeyrinə əddə ki müəyyən çevrələr nə qədər tez bunun fərqində olsalar, bir o qədər təmsil etdikləri güclərin maraqlarının bölgədə nəzərə alınmasına ümid bəssiyə bilərlər. Regionda səmimi şəkildə böyük sülhü, barışığı, əməkdaşlığı arzulayanlar, kommunikasiyaların və sərhədlərin açılmasını istəyənlər Erməni revanşistlərinin çörəyinin üzərinə yağ sürtməyə son verməlidilər. Xüsusilə Türkiyə lideri Recep Tayyip Erdoğan'ın Bilinken'in telefon danışıqları ilə eyni gündə TRT-yə verdiyi müsahibədə söylədiyi aşağıdakı fikir yerinə düşür və dolayısı ilə Amerikaya da incə mesaj sayıla bilər. Paşinyanla az öncəki telefon danışığı zamanı iki tərəfli münasibətlərin normallaşması prosesini müzakirə etdiklərini söyləyən Erdoğan, bu münasibətlərdə Türkiyə üçün qırmızı xəttin Azərbaycan olduğunu, Türkiyə və Ermənistan arasında normallaşmanın bu məsələ həll olunduqdan sonra mümkün olacağını mｘsüsi qeyd eləyib. Azərbaycan-Ermənistan əlaqələrinin normallaşması üçün sülh müqaviləsi üçün prinsiplərə çoxalmasıdadır. 5 prinsipdənə Minsk qrupu var, nə də status məsələsi olmayacaqdır. Amerika'nın Ermenistan'dakı səfəri Lintrey is bildirib ki, bu prosesdə ciddi diplomatik iştirakçılar var və yalnız Amerika tərəfindən deyil. Bizim Avropa Birliyindəki müttəfiqlərimiz, digərləri kimi buna cəlb olunub ki, bu da işin hərəkətliyi üçün xeyirlidir. Bu çətin məsələlərdə və həllə asan deyil, amma biz israrlı olmalıyıq. Qeyd edeyim ki, Ermənin yönlülüyü ilə taninan və hazırda səlahiyyətinin başa çatmasına gözləyən Zəvər Lindrey kimi diplomatlar ciddi cəhdlərlə yenidən hansısa müzakirənin mövcudluğunu və asan olmadığını gündəmə gətirməyə, danışıqlar masası qurmağa cəhd etməyə Ermənistan üçün üstünlüklər qazanmağa çalışır. Müzakirə əslində 44 günlük savaşın nəticəsi olaraq imzalanan 10 Noyabr 2020-ci il bəyanatı ilə həll edilib. Ermənistanın bütün hərbi birlikləri Azərbaycan ərazisindən dərhal çıxmalıdır. Deyirlər əlaqələr açılmalıdır. Azərbaycanlılar keçmişdəki Qarabağ ərazisində daxil olmaqla qovulduqları bütün torpaqlara geri qayıtmalıdır. Bir ovuc erməni üçün hər hansı statusun olacağı və ya bu münaqişənin həlli ilə bağlı danışıqların davam edəcəyi də bəyanatda çıxını tapmayıb, yoxdur elə bənd. Münəqişənin həllinə yardım etməyə hazırlaşan dövlətlər 10 noyabr 2020-ci il bəyanatının müddəalarının icrasına dəstək verməli vəsalam. Bunu bacarmayıb əlavə danışıqlar düzəltməyə ehtiyacı yoxdur. Azərbaycan 44 gün danışıqlar apardı və müqavilə də imzaladı. Ermənistan ya Rusiyanın zəmanəti ilə götürdüyü öhdəlikləri icra eləyəcək, ya da Azərbaycan icra etdirəcək. Bu münaqişənin yenidən qondarmağa Azərbaycan dövləti də rəhbərliyi də ordusu da imkan verməyəcək. Hörmətli izləyicilər, Nikol Paşinyanın məğlubiyyəti sayəsində rəsmi Brüssel üçün artıq Dağlı Qaraqabax problemi yoxdur, bunu Respublika partiyasının sədri Muavini Armin Aşotyan deyib. Ermənistan-Azərbaycan problemlərindən danışan rəsmi Brüssel Dağlı Qaraqabax ifadəsindən tamamilə imtina edib və yalnız bir dəfə Azərbaycanlıların dözümlü olduğu Qaraqabax sözündən istifadə edib. Avropa İttifaqının rəsmi cavabına görə Dağlı Qarabağ yoxdur və bu Nikol Paşinyanın xəyanətkar siyasətinin nəticəsidir. O üçtərəfli görüş zamanı Dağlı Qarabağ ifadəsini işlətməkdən imtina eləyib və indi bütün bunlar rəsmi sənədlərdə var. Naxçıvan Ermənistan Xarici İşlər Nazirliyi rəhbərliyinin nə də təhlükəsizlik şurası üzvlərinin bu sənədi oxumadığına əmindir. Məlumdur ki, Avropa İttifaqında bəzi qüvvələr qondarma status məsələsini dəstəkləyirlər, amma partiya sədrinin istinad etdiyi sənəd o deməkdir ki, ermənlər daha bir dəstəyi itirməyin acısını yaşayırlar. Avropa İttifaqının bu ifadədən imtina etməsi əlbəttə ki, həm də Bakının prinsipiyl mövqeyindən qaynaqlanır. Ermənləri belə tənəşlandıran nədir? Gələn nə qədər məntiqsiz fikir yürüdəsən ki, Avropa İttifaqı niyə Dağlıq Qarabağ ifadəsi işlətmir? Axı gözlərinin qabağında Avropa İttifaqı Azərbaycanla saziş imzalayıb, strateji münasibətlər qurub, qaz nəqlini 20 milyard kuba çatdırmaq istəyir. Rusiyana müharibiyə görə Azərbaycan qazna ehtiyac var. Bu halda Avropa İttifaqı Dağlıq Qarabağ ifadəsi istifadə edərmi? Politolo Leyxan Şahinov oğlu deyir ki, Avropa İttifaqı Şurası prezidenti Şarlo Mişelin də liderlərinin görüşündə Dağlı Qarabağ deyilməyib, bəyanatlarda da yoxdur. Bizim rəsmi bölgümüz budur ki, Şərqi Zəngəzur və Qarabağ iqtisadi zonaları yaradılıb. Ona görə Paşinyan olmasaydı da Avropa İttifaqı belə mövqeyə sərgiləyəcəydi. Əlbəttə bizə onların ehtiyacı var və özlərini yaxşı aparırlar. Ancaq indi Ermənlər bundan başqa bir həşir də qoparıblar. Avropa niyə yalnız Ukrayna ilə müzakirə eləyir? Bizi yada salmır, Ermənistan əsərlər haqqında söz açılmır və s. Amonlara əhmiyyət verən yoxdur. Bu məsələni niyə qaldırmaldılar ki? Rusiya kimi Amerika da Minsk qrupundan imtina edəcək. Blinkenin Azərbaycan prezidenti ilə telefon danışığı oldu. Ermənilər bilməlidirlər ki, artıq məsələ bitdi və Cənubi Qafqazda yeni reallıq mövcuddur. Siyasətçi Xəyalbəşirovsa deyir ki, sadəcə Ermənistan tərəfi şou göstərir və paşinyanı devirmək üçün cəmiyyətdəki narahatlığı güvvədə saxlamaq istəyirlər. Həmçinin Sochi-Moskva görüşlərində də status və dağlıq Qarabağ deyilmir, post-münahişə sözü işlədilir. Ermənistansa çalışır ki, güya münakaşənin olduğunu göstərsin. Dünya görür ki, Ermənlilər Qarabağ yox hakimiyyət uğrunda mübarizə aparırlar. Odur ki, bu cür sərzəm çıxışlara yenə şahid ola bilərik, amma həll edici mərhələni geridə qoymuşuq. Siyasi və diplomatik müstəvidə üstünlüyümüzü davam etdiririk. Bu də Ermənistanı ciddi şəkildə narahat etməkdədir. Ermənlilər ağlaşma qurmaqdan əsər reallıqlarla barışıp praqmatik siyasət aparmalı, Ankara və Bakı ilə hesablaşmalıdırlar. Bu İrəvanın Rusun vasalı olmaqdan xilas üçün yeganə alternativdir. Onlar ki, Avropadan, Qərruziyadan şahid etməkdən əsə, proseslərin irəlləyişi üçün normal mövqe qoymalıdılar. Çünki Avropa İttifaqı heç vaxt status və dağlıq Qarabağ deməyəcək. Bu qrupun üçün Azərbaycan-Ermənistan arasında münasibətləri normallaşdırmaq, hüsrətli sənədli olan razılaşmaları icra etdirmək missiyası dayanır. Şarl Müshel kommunikasiyalar və digər məsələləri gündəliyə çıxarır.